Selamlar, sevgiler, aziz, hörmətli izleyenler. Her vaxtınız xeyir olsun. Bugünleri yeni bir programla sizi xidmət edəcəyik. Bugünleri programımızı həsr eləmişik. Həmid Nuri İranın Tehranda Kərəcdə dadiyarı olub. Dadiyarı İnqilab. Və 67-ci ilin edamlarının çox aktiv, çox belə fəal üzvlərindən oldu. Düzdür, heyəti mərcin ki, Xümeyni dəsturundan təşkil tapıb da onun üzvü olmayıb, amma onun köməkçiləri olubdu. Bu heyəti mərc rəisi, nəyiri, işraqi, Məhəmmədi adlı vəzarəti ittilatın nümayəndəsi olubdu. Sonra da Vəziri Keşvər oldu, Ağay Məhəmmədi, Pur Məhəmmədi. Hər halda bu heyət-i mərcin işi bundan ibarət idi ki, o zindanlar ki, 1367-ci ildə əməliyyat-ı Mirsaddan sonra zindanlar dedi ki, əqləb də sazmanı mücahidin xəlqin əzalarından, həvadarlarından təşkil tapmışdı. Onlar üçün təşkil tapır. Amma buna baxmayaraq ki, sazman-ı mücahidin-i xəlqin xüsusunda dəsturidir. Amma bunlar Hizb-i Tudənin, sazman-ı fədaiyanı əksəriyyətin və başqa-başqa siyasi və marxisti təşkilatların da üzvlərinə yetişildi və onların da hətta hökm-i edamı sadır oldu. Hətta o təşkilatlar ki, hakimiyyətdən müariz deyildilər, o cümlədən Hizb-i Tudə sazmanı fədaiyanı əksəriyyət, onlara da rəhm eləmədilər. Çox qəddarcasına bunları edam elədilər. Buna baxmayaraq ki, bizim əlimizdə amari dəqiq yoxdur ki, nə qədər o zaman edam olubdu, amma müxtəlif 5000-dən tutdu, hətta sazman-ı mücahidin xərqin iddiasına görə 100000-ə də deyirlər, hətta 20000 də deyirlər, amma amarı dəqiq yoxdur, amma buna təkid ediblər ki, 5000-ə yaxın quya orada insanlar edam olubdu. Kərəcdə Qızılhisar zindanında səhv eləməsim, ay düşdür, Qızılhisar Qovhərdəşt zindanında Ağay Nuri o adamlardan idi ki, Dadiyarı zindan vəzifəsində imiş güya və bütün edamilər elə bunun əlindən və Ağay Muqisə ki, indi də Dadqahda olur və Dadqahın gənə də elə bu məsələlərlə, edamlarla, ondan sonra hakimiyyətin məxsus və xüsusi pərvəzələri ki, onun əlinə gedər, o əsasda hökm-i edam verilir. Hökm-i edamın məhkəmələri 10 dəqiqədən artıq çəkmirmiş, sadəcə fəqət soruşurmuşlar, aya sən sazman-ı mücahidini xəlqin məvazeyini qəbul edirsən ya Hizb-i Tudənin məvazeyini qəbul edirsən, əgər desəymiş, hə, göndərilmişlər, gedib edam olurmuş. Bu, hətta Ağay-ı Muntəziri, Ağay-ı İşraqiyə, ondan 4 dənə nəfər ki, bunların adamları gedir, bu heyəti mərk gedir Ayətullah Muntəziri ilə görüşürlər. Və üçün Ağay Muntəziri bu hökmə etiraz eləyir ki, dadqada niyə bunları bu cür vəhşiyanə edam olunur. Onun üçün bunları çəkirlər və hətta yalvarırlar ki, hətta qoy bir 100 nəfər, 30 nəfər, 40 nəfər, hətta elə bir bazardan çişmiş noxud alırmışlar ki, bunlar belə təkid edirlər ki, qoyun bir az Ağay
müntəziri, ay müntəziri çox gözəl o fayl soğutsun ki, ay Əhməd müntəziri, ay müntəzirinin azadəsi bunu yaydı və hətta getdi zindana məhkum oldu, zindanı oldu ay Şeyx Əhməd müntəziri və o fayl soğutu da deyir ki, sizi tarixdə cinayətkarlar kimi adlandıracaqlar. Bu haqda ağayı düşdür Yahyayı ki siz tanıyırsınız və ağayı düşdür Yahyayı bizim qocaman Azərbaycanın milli hərəkətinin tarixçisi, yazıçısı və yeni də bir kitab nəşr olunubdur. Bunu sizin ittilaınız üçün istərdim deyəm ki projeyi Natamam-ı Azadi, düz ad dedim. Hə. Fırqiyyə-i Muqaddat Azərbaycan və Projeyi Azadi Natamam. Azadiyə Natamam, bəli. Ay düşdür bunu yazıbdılar. Bütün dostlardan istəyirik bu kitabı oxusunlar və hətta o adamlar ki bu kitabı İranda dəstrəslərində olmasa, xahiş edirəm mənə e-mail vursunlar. Mən 50.345.933@gmail.com mənim e-mailimdir. Mənə e-mail yazsalar, qətən mən bu kitabı failin sizə göndərərəm. PDF-in sizə göndərərəm və qətən onu bizim dostlarımızdan da eləyə bilərsiniz, alasınız. Ya hətta mənə telefon da vursunuz, WhatsApp vasitəsilə bunu göndərərəm. Telefon nömrəm 1-619-631-9723-dür. İndi ağayı düşdürür xidmətində. Deyir ki, ağayı düşdürür, xoş gəlibsiniz bizim verilişə. Xahiş edirəm millətimizlə, xalqımızla bir salamlaşın, ondan keçək sizə. Lazımdır daha sizi mərdiyəm. Elimizi, dilimizin qocaman şəxsiyyətlərindəndir ki, həmişə onun vücudundan istifadə edirik. Ay düşdür, bizə bir dənə çıraq kimi həmişə nur verir, həmişə bilgi verir, həmişə millətimizin, xalqımızın maarifçiliyində heç nədən biriya fəaliyyət çalışır, qələminlə, dilinlə, əməlinlə. Bu millətin xidmətindədir. Allah sizin canınızı sağ eləsin. Ay düşdür. Həmişə belə haldar, gözəl ruhiyyədə bu elə sizi görək. Xahiş edirəm, buyurun. Təşəkkür edirəm cənab Süleyman. Mən də həm sizə, həm bizi tamaşa edən dostlarımıza, həm vətənlərimizə salam arz edirəm. Eyni zamanda bugün təbrik deyirəm ki, ilk kəz bir İran məmuru, İranda cinayət işlenmiş bir memur Sued'in kanunları ile mahkum oldu ve en ağır cezaya mahkum oldu. Yani Sued'de az bile ömür boyu hapis cezası verirler. Burada böyle bir ağır bir ceza bu adama verildi ve bu da bizi tabii ki mutlu eder ve bir yerde de bize nevit verir ki bir yerde de bize muştuluk verir ki ayende de bu işte devam edecek. Bilirsiniz ki dünya genelinde kanunlar her gün değişim halindedirler. Kanunlar artık bir memleketin coğrafyasında mahdut kalmırlar. Yani bir ülkede işlenen insan haklarını bozan, insan haklarının aleyhinde işleyen ve insanları böyle vahşicesine öldüren insanlar artık hiçbir coğrafyada mesuliyetle kalmayacaklar. Onlar bir gün mutlaka bir gün cezalarını çekecekler. Ve bu günden de güne bütün dünya kanunlarına geçir ve birçok memlekette bu kanunları kabul edir. İttifakı Suet'te bu kanunlar bu çerçevede bu adamı tuttu ve bu adamı da burada dadgahta mahkum elədi. Ve iki tane de bu adama cürm, bunun tarihçesini diyeceğim ne oldu da ama iki cürm esasında bunu mahkum edildiler. Bir cürmü buydu ki cinayet-i cengi dediler. Onu siz işaretlediniz ki Furuk-ı Cavidan ile hamle olundu İran'a ona tepki olarak zindanda tutulan insanların
hamısını mücahitlerin aşağı yukarı birçokunu idam edildiler. O zaten değil, o cinayeti cengidi. Çünkü mesela buydu ki, acaba mücahitler Saddam'ın ordusuyla, Saddam'ın erteşiyle mi hemrezm olup ona göre mi zade deyipler? Bir onu nezarda aldılar cinayeti cengi olarak ki bir insanları zindanda tuttular ve bir ayrı yerden de memlekete hamle olunup diye o Furuk Hoca Avidan'ın. Evvelen bu zindanda olanların birçokunun hükmü kurtarmıştı. Bunlar birisi de bunların adı ne? Fasça'da milliket değil. Yani millet zaten değil. Yani mesela bunlar milli boş, milli boş da bunlar zatları kurtarıp ama bunları hele de mesela camide bunlar icadı meselelerle meselelerle saklayırlar. Ama bunların herhangi bir, bunlar da hamısını idam edilir. Sizin işaretlediğiniz gibi biz iki sualimiz. Hatta bunların bazılarına bak, bazılarına inanmadılar. Tarif dedi ki ben tamamen pişman olmuşum. Siz dediğiniz şeyi kabul edeceğim. Aslında ben mücahidinin halkı artık reddedeceğim, münafık dedi. Zaten mücahid demek özele idam zatıydı. Sözüydü. Münafık diyesen. Bunlar işte bu, eğer mücahid de deseler, sonra değiştirdiler, dediler ben münafık değilim artık, münafıktan çıkmışım falan Bahman. Onları gerçekten de imtihan elemek için dediler, o zaman bizim dediklerimizi icrele. Tire halas var. Yani hiçbir insan öz refiğiyle illerce beraber ondan işleyip, ondan tutulup, ondan çöteyip, ondan zindana mahkum olup, ondan bir otakta aylarca, illerce yaşayıp, hiçbir vicdan kabul edemez ki eline silah alsın, ona tire halas olsun. Düştür. O birçoku da ona göre ölçülür. Hatta İslam'ın özünde ait düştür. Bir tane belahaz-ı fikhi, bir tane zat vardı. Sen o heyvan içi elinde büyüdürsen, mesela bir tane kuzu, toyuq, mesela belə zat eləyirsən, o sənə mühabbət bağlayırsa, sən onu kəsmək gün məkruhdur, caiz deyil. Bax, bax, bax. Bax, insana bax, gör bunlar neyin edilir. Nə qədər bunlar qəddardır? Yəni, ata balanı Məhəmmədi Cilani öz uşağını hökm sadır eləyir. Ya ağay Həsəni, Molla Həsəni, Rəşid Həsənini mənim yanımda apardılar, idam elədir. Demək, yəni, bunlar indi, əlbəttə, təbiyyidir ki, Ayətullah Xomeyninin məşhur bir sözü var. Ayetullah Khomeyni deyir, hepsi nizam ucubi vacibatdı. Bu hepsi nizam için her görürler. Biz bu uzundan uzaklaşmamak için yine bu ağayı Nuru'nun hakkında, Hamid-i Nuri, Hamid-i Nuri'nin suya kızı Suet'te yaşayırmış. Kızlığı elbette. Kızlığının eriyle ihtilafı olur, bir de uşaqları olur. Ve Hamid-i Nuri bilahara bura davet olunur. Ama o adam ki Hamid-i Nuri'ni bura davet edip ve köməklik edip, o adamlardan biridir ki İran zindanlarında kalıp 6-7 yıl. Burada da İracim İstadı. Bəli, İracim İstadı ve bunun için de kitap yazıp burada ki mesela İran zindanlarında neler olup filan. Bir tane bername çerçevesinde bu Ay Hamid-i Nuri'ni Suede çekirler. Suede elbette çekirler ki bu ya bu Ağay Mestağının dediğine göre bir yerde onu oynadırlar. Bir yerde mesela onu bu Suede gelir. Suede gelip giren hamun daftandan bunlar o kimi dəstgiri Ağay Kavi Musevi Kavi Musevi Uxlandı bəli İngilizce'de yaşayır. Bunlar hemkallığı deyirlər. Ve bunu Stockholm'un Furutkahında Arlanda Furutkahı adında. Bunu 1398'de Aban ayının 1398'de bunu orada tutırlar. Bak o qart bunun mesela bir aylık polis izin alır datlarından ki bunu bazcuyu eləsin. Ama bakırlar görürler söktükçe sökülür. Yani bir şeyler ortaya çıkır. Çeşmeki Suet polisi veya Suet'in hukuki məqamatları bunun intizarları yok. Yavaş yavaş bu mesele mətrah olur
Ve o sökük çorap kimi artık ipi kaçmış çorap gibi sökülmeye başlıyor mesela. İran'ın vakonuşu budur ki hiç biz bu adamı tanımırız. Bu kim olduğunda biz bilmiyoruz. Bunun makamı İran bile değiller. Çünkü biz bu kim olduğunu bilmiyoruz. Bu bir oyundu. Sonra bunun özü değil ki ben o değilim ki siz aktarırsınız. Ben Hamid-i Nuri değilim. Ben ayrı bir adamım. Burada işte iştibah var. Ben işte ne karmen durmuşum, ne zindanda işlemişim, ne zindanı guvardaştı bilirim, ne zindan eğitini bilirim. Bunların hiçbirini bilir. Ha her zat inkar ediyor. Her zat inkar ediyor ama biliyorsunuz ki Suriye'de metot var, Suriye'de bir sistem var. Bu sistemin ne işkencesi var, ne eziyeti var, ne azarı var. Usul yüzüyle bu pervenlerin kabağı aparır. Ve çok dikkatlice neçe ay bazı kalandan sonra Elbette ay düştür. Çok üzü istedim. ay. Bunun için hani sizin buyurduğunuza izafe edeyim ki o Gazi Mugise ki Selavati adından şimdi işleyir. Onun telefonu zaten bunun telefonundan çıkır. Bence çok şeyde zaten Ondan değil çok. sonra yani o zatlar bunu ispat eder ki bu o Karimendane zindanla o gazisinle, heyeti mercinle, falanla, hatta hindi der abitesi alakası var. Sonra itiraf edilir ki ben orada pastarıydım. Sade bir tane pastarıydım. Önce değil ben orada işlememişim. Bəli. Sonra kabul edilir ki bir sardı ve bir karımen demiş. Sonra da yavaş yavaş sifaretin ayağı açılır bu perverliğe. Sifaret bundan poştibanlık edilir. Sifaret bundan himayet edilir. Sonra da bu dadgaha girende tehdit güne obası insanları ki gelipler buna ya şakidiler ya şahittiler onları tehdit edilmeye başlayır. Mesxere için onları hep de bazı mucidir. Özünü deliliğe verir. Bazı mucidir, bazı muha ağlayır, bazı muha... Ama hiç bu dadgaların hiçbirinde ne Hümeyni'ye toz gondarır, ne rejime. Hele de rejimden himayet edilir. Hele de yavaş yavaş bu sefer hatta cinayetlerinden himayet edilir. Evvel inkar ediyen ki ben orada hiçbir kare değildim. Yavaş yavaş ola dedim usul yüzüğünden hareket edirler. Ve yavaş yavaş pervende açıklandığı sürece bu da yavaş yavaş itiraf edilir. Değil ben bazı şeylerde iştirak edemeyeceğim. Yani inkar ediyen ki ben o değilim. Siz iştibah tutmuşsunuz. Yavaş yavaş dile gelir. Ve bunları dile getirir. Ve daha sonra dadga bunun ağır hükümleriyle, ağır hükümlerin datsitanı bundan tevazı edir ki sen her şeyi neyse de. 92 tane gelese bu zat olur ayı Süleyman. 92 gelese dağıtka teşkil edilir. Bu 92 gelese dağıtka bir teydadı da Albani'de teşkil edilir. Yani dağıtka bütün teşkilatıyla Albani'de. Sazman Mücahidin Xalqın dərxastınla gedir Albaniya və Albani ordugahı Əşrəfi Duda ikinci Əşrəfdə başlayırlar orada hətta eyni həmin dadgahı aparırlar orada bassaz edirlər. Yani bassaz edilir. Bak ne kadar bu pul kaçlanır. Ne kadar Suud buna sermaye kuzarlığı edip ki herhangi bir içaf olmasın. Hatta müttehem hakkında da içaf olmasın. Ve nihayet karar verildi ki bu adam bu işleri görüp hatta o zindanlar şey yaptılar. O necat tapıplar o hadiseden. Değildir bu bir söz. Aslında sadist mi vardı bu adamın? Bu adam eziyet elemaktan lezzet aparırdı. Bu adam yani o insanları ki ölüme gönderirdiler. Bu lezzetinin onları ölüme aparırdı. Bir, ikincisi onlar ki hatta necat tapmıştılar. Onları her zaman gelip onları göründe onlara da bir nişhan, onlara da bir hani bir gülümseme, meskara için gülümseme ve hatta onları tehdit eden hemşe bu onları yanaşıp ve Hatta oğlu ağayı düştür. Hatta o haberini o ağayı Ümid Muntəziri bundan soruşur ki, sen ne için filmi götürürsen? Deyir ki, atam mənə tapşırıbdır ki, bunları zadı şinasayı için ki, gelecekte biz bunları Evet.
əlimizdə saxlayaq. Düşmənimizi bilək kimdir. Bax ona. Yəni o Ümid Müntəzərinin babası da bunların vəsiləsilə öldürüldü. Bəli, bəli. O da yaddan çıxmasın. Bax gör nə olub, dünya necə dəyişib ki? O gəlib xəbərini qar olub. Və dedəsinin qatilin qatilləri ilə söhbət edir. Onlarla sahibə aparır. Sahibə aparır. Bəli. Nəysə bu ən sonunda bu gün qərar oldu ay Tirin 22-sində bu elan olsun hökmü dadqa. Heç kəsin bəki intizarı yox idi ki, bu ağır cəzabına verilər. Və edam cəzası bizim Suriyada yoxdu. Bir çox Avropalı məmləkətdə olmadığı üçün burada da yoxdu. Burada ağır cəza 10 il olar, 12 il olar. Amma əbəd zadı çox çox az verirlər Suriyada. Və buna hökmü əbəd verirlər. Və cəlibdir ki, bu il dünən keçən aylardan etibarən İran hökuməti həm Suedin dadqahlarının naadilanı olduğunu, hətta bu gün bir də nümayəndə məclis bir dadqah Sued naadilanı idi. Yəni, əcaib bir zat daha. Yerdən küvə yağır da, ağayı düşdü. Belə bir zat yoxdur, çox cəlibdir. Bu kişi hətta bir iki dəfə dadqahda etiraz elədi ki, eşikdə zatlar var, sərsədə olur eşikdə. Hayküy olur. Mən bu hayküydə stres olurum. Polis getdi və o hayküyü durdurdu. Ki dadıqahda bunlar rahat olmasın. Yəni belə bir dadıqaha deyirlər bunlar adilanədir. Bu bəzi söhbətlər elədi bilmirəm mən. Gözüm ağrırdı məni doktora aparmadılar. Mənim ehtiyacım filan şeyə var idi onu mənə vermədilər. Yəni belə elə söhbətlər ki İranda olaraq o cür vəziyyətlərə, o cür söhbətlərlər gülərlər. Yəni, mənzur, bu gün hökmü dadqah verildi və görək indi İran hökuməti buna nə təpki göstərəcək? Ay, düşdür. Bunun o baz tabı fikirləşirsiniz dünya miqyasında. Çünki burada hökmüdə çox maraqlı nöqtələr var. Biri budur ki, yazır ki, İranın ən tərazi əvvəl məsulları da, o cümlədən ayır rəisinin də müstəqimən əli olubdur. Bunun bari siyasi, bari mənfisi nə ola bilər hakimiyyəti İrana? Bəli, cənab-ı Süleyman, əslində, vaqan insan təəssüf eləyir ki, yəni mütəəssüf olur İranın vəziyyətinə ki, bir qatil ki, Ağay müntəziri tərəfindən, müntəziri deyib keçmirlər, müntəziri Xumeyninin varisiydi. Xumeyninin ləxərə ondan sonra o rəhbər olacaqdı. Ağay müntəzirinin dediyinə görə o bir qatildir. O qatilin İranda reis cümhur olması özü bir faciədir. O insanın İranda reis cümhur olması İran üçün Yəni, o məmləkət kimi faciədir. Və siz dəmin söhbətlərin başında bir şey buyurdunuz. Dediniz ki, fərz edək ki, Hizb-i Tudənin və ya əksəriyyətin və ya obursu qurufları. Bir çoğulardan da öldürüldü. Heç olmasa bizim Azərbaycandan bir kişi öldürüldü ki, onun qərdəşi Şah tərəfindən, Firuzun İbrahimi Şah tərəfindən edam olunmuşdu. Onun obursu qərdəşi Dənuşirəvan İbrahimi də bu rejim tərəfindən edəm olundu. Bildirik ki, iki il bundan qabaq bir dənə ağa burada Amerikada xatirələrin yazıbdı. O xatirə 4 cild kitabdı, ya 3 cild, 3 cildi. O kitabda elə ağay rəhmətlik Ənuşirvan İbrahiminin zadına şəhid olmağına işarə edib. Bax, Ənuşirəvan İbrahimi heç kəsin nə toğu, nə kiş demişdi, nə heç kəsin şəxsiyyətinə dokunmuşdu, nə də rejiminə müxalifət eləmişdi. Bu bir dənə firqəçi idi, gəlib Hizb-i Tuda. Yəni, bu ümidlə gəlmişdi ki, camiyə şüməkdə eləsin. Axı, bilirsiniz ki, cənab-ı Süleyman, əgər İranda inqilabdan sonra
Ahzab-ı Siyasi, Firqi-i Demokrat Azerbaycan, bütün siyasi partiyalar işleseydiler, muvaffak olsaydılar, işlerin kabağı aparsaydılar, inanın ki İran bugünkü faciyeyle rüber olmazdı. İran bugün faciyeyle rüberdi. Hem iktisadi cihetten, hem siyasi cihetten. Her şeyden bombeste yetişir. Yani bir girdaba düşüp ki girdabın içinden çıkan mı İran? Akı bu veze düşmezdi. Yani Enuşirvan İbrahim'in öldürülmesi bir millete sille vurmaktı. Bir milleti köteklemaktı. Bir milleti tehkir etmektir. Enuşirvan İbrahim. Evet, ayet düştür. Sözün arasında bir tırnak arası ben erz edeyim. Fridun İbrahim'i Cilhak'ta Firqi-i Demokrat-ı Azerbaycan Bakı'da karar verir ki 1357'de 3 nəfər firqənin mərkəziyyətindən olan gitsinlər Təbrizə və Təbrizdə Əncümən əyaləti firqəni orada bərpa etsinlər. Bunlar gəlirlər Mirvahab Əfqəmi, Seydağa Unullahi və Ənuşirvan İbrahimi. Hər üçü gəlirlər orada Azərbaycan ruznaməsini təsis edirlər və başlayırlar onu müntəşir eləməyə. Təqribən bir 20 şumariya yaxın fikirləşirəm indi az çox bilmirəm, amma bunu bilirəm ki 20 şumara ki o zaman özümüz alıb oxuyurduq. Bu Azərbaycanı. İndi də dostlarımız onun zaten PDF-in iskan eləyiblər, çıxardıbdılar Yunus Bəycil. Bərhal bu əldədir. Bilmirəm 24, onlar cəmlədici 24'dür fikirləm, səhv eləməsəm. Çünki mən danışdım dostlarımızdan, onlar bir dənə sayt açıblar, qəraldı o saytlarda yerləşdirələr. Firqənin 24 ya 20'ye yakın şumarəti çıxandan sonra Hizb-i Tudeyi İran dəstur verir, siz haqqınız yoxdur ruznamayı Azərbaycanı çıxardasınız. Əgər istəsiniz fəaliyyət edəsiniz burada, gərək Hizb-i Tudenin balansında olasınız. Və bundan sonra Seydiqa Unullahi qayıdır gedir Bakıya. Qəbul eləmir, deyirlər gəlin Hizb-i Tudənin balansını keçin və orada Hizb-i Tudənin cadında işləməlisiniz. Amma Mirvahab Əfxəmi ilə ağayı Fridun İbrahimi qalır və hər ikisi də edam olur. Bəli, mütəəssifən. Əlbəttə, burada bir məsələ də var. Hizb-i Tudəyirən dedi ki, komite mərkəzi və heyət siyasi hamısı İrana dönməlidir, dedilər. O vaxt komite heyət siyasi də Ay Lahrudi var idi. Ay Lahrudi gəlmədi. Yox, Ay Lahrudi var idi. Ənuşirvan İbrahimi var idi. Bir də danışan var idi. Qulam Yahya danışan. Qulam Yahya danışanı o sinin etibarilə yaşlı idi. Ay Lahrudi də gəlmədi. Əmələn onlar heyət siyasından çıxarıldılar. Fəqət Həmidə Səfəri gəldi, anlaşamadılar Həmidə Səfəri ilə və onlar döndülər. Amma Ənuşirvan İbrahim ilə Əfxəm dediyiniz kimi bunlar nə yazıq ki? Aldılar və hər ikisi də edam oldular. Bir də şey işarə elədiniz, onu da mən aydınlıq gətirim. İttifaqən Təbrizin özündə də, Təbrizin özündə o ay mədəni ki dediniz, o deyilsinlər, İmam Cümeyi Təbrizat, onun adamları gəlib həmişə deyirdilər. Deyirdilər ki, siz firqənin tablosunu quranmazsınız. Siz yazın Hizb-i Tudiyi İran, komite eyaləti. Bunlar da eynən o işi görmüşdür. Fəqət bir quşədə balaca bir zadını yazmışdır. Firqi Demokrat Azərbaycan. Sonra da ona da icazə vermədi Hizb-i Tudiyi. Hətta əlbəttə bu qədimki bir dastandır. Mən o kitabımda bunu işarə eləmişəm. Hizb-i Tudeyirənin bir teydat komite mərkəzində oturmuşdur ki, onlar Firqi-i Demokrat-ı Azərbaycanın müstəqil bir təşkilat olduğunu qəbul eləmirdilər. Əlbəttə buna bir veriliş biz ixtisaslı edək. Amma bunu elə müxtəsər deyək keçək.
Yani böyle bir şey oldu. O evvelden de muhalefet vardı. Sonra da velhasıl dediler ki bizim Nami Merdim'de olan makaleleri siz çevirin. Türkçe'ye Azerbaycan'da, Azerbaycan gazetinde yazın. Neyse bu Beduğuz Şimri ayrı bir program zaten. Ve Evet. herhalde gün Elbette Ardaş Avanisyan'ın bir hatırələri və evet. Ağay Əmrəli Lahrudi ona bir gözəl cavab veribdi. Çox bu önəmli bir mövzudur. Bu lazım qədər bunun danışarım. Amma ayı düşdür. Mən buna Bir şey zaten işaretlediniz Cenab-ı Süleyman. Koyunuz. Siz biz çok önemli bir şeye işaretlediniz. buyurun. O dedi şey. Acaba bugün bu Türk Dadgahı'nın hükmü təsiri ne olabilir dünya Bəli, siyasetinde? elə istəyirdim onu Evet. təkrar sənə soruşam ki, Bu mənfi və müsbət təsiri dünya miqyasında nə ola bilər? müsbət təsiri her şeyden qabaq İran'dan göç edip İran'dan mecbur olup çıkmağa İran'da dostlarını, yoldaşlarını ve hatta bazı hanımefendileri azadar bırakan bu kişilere bilhassa bu tutulması, mahkum olması, ömür boyu zindana mahkum olması bunları hiç olmazsa biraz şah edir. Bunları biraz geleceğe ümidvar edir. Hamımız ümidvar edir ki bunlar bilhassa cezaların Ay bir düstur. görecek. O idam olanların ailesi o dadgahın kabağında Bəli, necə bəli. ağlaşırdılar. Bu özü göstərdi ki, bir ümid var. Ümid olur bu insanlar için. Bəli, olan ölenlerden idam olanlar çünkü gitmeyecek. Ama hiç olmasa bu rejime bir kuşat verir, yani kuşlar verir ki, sen haverane, haveranlar çıplarla falıplar, dəstəcəmi qoy deyiblər. İndi o haveranın üstünü zaten ele temizleyipler. Çünkü o ya hiç burada adam yatmıyor. Orada binlerce insan yatıyor. Orada binlerce insanın bedeni var. Bu idam olunanlardı. Yani bu hüküm verenler, bu zade verenler bilhassa gerek olan eğer yukudadılar, yukudan kalkarlar, eğer özlerinin çorluğa varıp da gözlerini açarlar, eğer zannedir ki dünya yadından çıkarlar, bilsinler ki dünya yadından çıkartmayacak bunların cinayetini. Bunların cinayeti bir gün açılacak. Ona göre ve hoşlar olsun onlara ki onlar başa düşsünler neyini iller. Hiç olmasa, bu hiç olmasa demek olar 32 yıldan sonra gelip bir milletten yüzlü haklı ölersinler. Bu millet hala bu imdadgahın bir ayrı hükmünü, belki siz haberiniz yoktu o ayrı hükmünden. Ve keramet vermesin dadgah hüküm. Bəli, düzdür, kəramət. Keramet çok mühim midir? Yani onlar ki idam olunub, bu düşünceliğine götürülüp hatta idama onlara bu kişi keramet vermelidir. Ve bu da bir ayrı hükmüdür. Ve bunlar bilmelidir. Yani İran'da olan caniler, cinayetkarlar bilmelidir. Hayır, düşdürür. Mən fikir eləyirəm ki, bunun çıxmağı biraz çətin olacaq. Niyə? Buna görə ki, o qəramət məsələsi bir mane idi ki, o adamlar ki, şahit, bir şakidilər, həddə-əqəl bir təqribən 30 nəfərə qədər. 34 tane, 34 nefer şakiydi. Bəli, 34 36 nefer nəfər də ərz şahit, elədim, 30 nəfərə 34 yaxındır. nefer. Bunların qəraməti bir dünya Bəli, pul. bunu Kudüs-Sellem'de ki bu çok ehemmiyetli bir meseledir. Keramet. Milyonlardan yukarı Bəli, elinə bəli. neçə milyarda gəlib çıxacaq. Şimdi bunun təsiri ne olacak? Bunun təsiri budur ki, Avrupa memleketlerinde hiç olmasa ilk hükmüdür bu verilir. Yani bir dadgahlara bir söz ki İttihadi Avrupa'da bir dadgahın verdiği hükm öbürsü dadgahlara örnek olur. Öbürsü Lazımul itibadır. lazım, onlar da ondan faydalanırlar. Ve ona istinad edirlər. İndi geçen haftadan bir 3-4 hafta bundan qabaqdan belki de biraz da çoktan Belçik'te meclis devleti Belçik bir tane layihə hazırladı. Estedade mucremin diyenler onun adına. Düz. Yani cürm işleyenleri birbirine değiş tokuş eləsinler. Yani Belçik İran'a versin, İran'da olan zatları da İran'dan alsın. İran'da çıkmışız. Bu işte çok böyle başarılıydı. İran'ın bir işi de budur. Cerugan tutar.
Gerogan tutar ki, zemini alışverişi fərahəm eləsin, deyiş tokuşu. İndi Beycik'ün, elbette bunun yanında ayrı meseleler de vardır ki, iqtisadi mesele, ben onu işare edemirəm, bu da bir həssas bir meseledir. Ama Beycik'te bir müddət ki, belə bir qanun, qanuni istedadı mücrimin Beycik ilə İran arasında, ama siz oxuyun ki, İttihadiyyə Avropa ilə İran arasında. Bu söhbətlər verilir bir İslam Məclisi. Məclisin komisyonları var. Komisyonu Qəzaiyyə Məclisi. Komisyonu Qəzaiyyə Məclisi Beycik. Bunu bərdəstir edirlər filan. Amma layihəni eynən qəbul edirlər. Və layihəni məclisə verirlər ki, məclisdə də təsib olsun. Məclisdə geçən həftə olmadı. Bu həftə qərarlıdır ki, elə bugün. Bugün qərarlıdır ki, məclisdə təsib olsun bu məsələ. Amma bugün bu təsvib olmadı, qalıb gələn həftə səşənbə gününə. Amma ehtimal verilir ki, ay nurunun dadqahına baxılaraq, nurunun dadqahından nəticə alınaraq, bəlkə bu komisyon ki, məclisə verib və məclisdə oylamaya qoyacaqlar, səsə qoyacaqlar, ehtimal verilir ki, hətta bu məclisdə bəlkə bu təsvib olmaya bilər. Yəni bu qanun istedad. Və hətta təsir olmasa, deyirlər, heç olmasa, yəni biz üstündə bərdəsdə olmasa bilə, qalacaq tətilatdan sonraya. Ki, payızda o zaman da bilirsiniz ki, müxalifət çoxdur, müxalifət məclisin içində də gündən günə çoxalır. Hətta dövlət bu gün, dövləti belirik, bu gün onu oylamaya qoymadı, rəygirliğe qoymadı ki, ehtimal verdi ki, bəkə əksəriyyət rəy alınmaz və ya böyük bir əksəriyyətlə bu rəy icraya qonulması biraz çətin olar. Ona görə dövlət də çox üstündə durmadı. Hələ bəhər halı, yəni məzul bu gün Ağay Nurunun bu dadığının nəticəsi istər-istəməz Belçikdə və digər ölkələrdə təsir qoyacaq. Çünki İranın böyük hədəfi budur. Belçikdə çox müşəxəsdir. Belçikdə bir nəfər Ağay Əsədullah adında Əsədullah Səfarət-i İran. Mesela Sər konsulmuş 33-də o Məvad-ı Münfəqiri gətirib qarar olduq ki, Sazman Mücahidinin toplantısında o Münfəqir olsun, 3 nəfər tutuldu, 2 nəfər Belçikdədir, İranı Belçikdir ki, onlar 17 ilə məhkum oldu və bu 20 ilə məhkum olub. Və İran bütün təlaşı budur ki, o adamı, Əsədullah Əsədini oradan çıxarsın. Yəni şeydən, zindanlarla nəcat versin. Və İran da buna pafişarlıq edir ki, mutlaka bu iş, bu qanun zatda məclisi Beycikdən geçsin və hazırdır ki, Ağay Əsədini şeydən alsınlar Beycikdən. Və onun yerində nə olacaq, kim azad olunacaq, bəlkə dotabiyyətlər ola bilər, bəlkə Urupayı bəzi... Bir də deyir ki, Ağay Əhməd Rıza Cəlayi ki, zədəndir. Ağay Əhməd Rıza Cəlayi bizim Suveddən gedib İrana. Suveddən gedib, amma orada Belçikdə üçün onun da bəhsi mətrəhdir ki, onun... Orada ustad olduğu üçün, ustad danışqa olduğu üçün orayla mübadilə oruna. Valla əslində çox üzücüdür ki, bir danışməndi buradan, bir elm adamını, alimi dəvət edirlər konferansa və tutulurlar. İranda bunlar kilo-kirişdikdir də. Cumhuriyyə İslaminin işin fədək kilo-kirişdikdir. Yəni, mən bugün bu hadisə ya müsbət cəhəti budur ki, həm Belçik parlamentine, həm Belçik məclisinə təsir qoya bilər, həm Avropanın digər ölkələrində təsir qoya bilər. Həm də ayət düşdür. Sizin sözünüzə bir dənə şey izafə edeyim. Dünya dövlətləri bir şey nəticə alarlar ki, o da budur ki, dünya öz başına deyil. Bu dünyanın bütün diktator hakimiyyətlərinə bir dənə ultimatum olar, bir dənə huşdar olar ki, dünya öz başına deyil.
Dünyanın kaydası var, kanunu var, insan hakları var ve insana hürmet var, insana erziş koymak var. Her hükümet, her zatına öz başına ne iş görürse bu cevabdehdir dünya cemiyetinin karşısında. Evet. Bilirsiniz ki buna yakın bir hükmü de bilirsiniz ki Pinochet'e verildi. Düzdü. İngilistan'da Pinochet iş başından işten düşenden sonra Pinochet'e İngilistan'a gitmişti. Orada tutuklandı. Sonra gerçi onun yaşı çok ileri olduğu için dadga ona azat edildi. Sonra da zaten öldü. Yani sizin sözünüze kuvvet ki o katiller İran'da hele de cinayet edirler. Hele de özlerini kudrette görürler. Ve bu insanlara, bu elsiz ve yaksız insanlara veya tutuklanmış zindanda olan bir insanın Cenab-ı Süleyman'ın akı hiçse de el çatmaz ki. Zindanda senin eserindir. Bu eser insanlara tecavüz eden, bu eser insanların haklarına, hukuklarına tecavüz edemek çok müsellemdir ki gerek bir yerde bunlar cevap olurlar. Gerek bir yerde bile kadar sorumludurlar bu insanların sağlığına, bu insanların o senin esirindir. Sen bu esir insanla neye gerek bile raftar ediyorsan. Ve ona göre bizim hamımızı sevindirir. Ben ki ne bu adamı tanırım, ne bu adamla rubarı olmuşam. Ama çok bugün hoşal oldum ki bunu gururlandım ki bir memlekette yaşayacağım ki o memlekette kanun hakimdir. Bu memlekette insan hakları mesela tamamıyla korunur. Ha bu memlekette işgal yok mu? Her memlekette işgallar var ama bu memlekette bunu gözümüzle görürük ki insan hakları mukaddestir. Bu insan hakları fark edemez. Hamid-i Nur'unun hiçbir zerre hakkı burada paymalı olmadı. Çok adilane bir dadga 92 gelese bilirsiniz ki dadga, Suud'de dadgalar çok pahalıdır. Yani Suud devleti belki bunun milyonlar buna pul harcayıp ki bu dadga mesela hedefine çaksın. Hedefi de Hamid-i Nur'unu mahkum etmek değildi. Hedefi buydu ki adalet berkarar olsun. Ve o adaleti de Hamid-i Nur'unun mahkum etmesiyle berkarar oldu. Ve bu da bizi hamımızı o cihetten sevindirir ve gururlandırır ki adalet yerin tapdı. Ağay düştür. Burada bir tane mevzu vardı. O mevzu da budur ki niye hakimiyyeti Cumhuriyyi İslami bevelen sazmanı mücahidini xərqə elə neçə ay bundan qabaq elə Əsədullah neçə şəhərlə yaxın Əsədullah Əsədini tutub və Əsədullah Əsədi İrandan bombu gətirib qoyur zada istəyir sazmanı mücahidini xərqin zadına. Axı bunlar bax 90% sazmanı mücahidinin xəlqin əzalarıdır, fəvadarlarıdır orada idam olanlar. Evet. Bu bir. İkinci, indi də hələ dəstbərdardır, bundan əl götürmür. Sazmanı mücahidinin xəlqin İrandan diplomatının qoltuğuna bombu verir, deyir apar qoycuna sazmanı mücahidinin xəlqin. Niyə bu belən həssasiyyəti var sazmanı mücahidinin xəlqin? Əcibdir ki, onlardan da bunu bəkləyir ki, onlar əlləri, qolları bağlı hesab edilməsinlər. Yəni sazmanı mücahidinin nə deyir, mən səni gəlib öldürürəm, səni istədiyin bəlanı sənin başına gətirirəm, sənin əzaları o tutub burada edam eləmişəm, edam edəcəm, xanavadələrini digər gün salmışam. Bir de söz ki, bir insanın edam olunması ilə Cənab-ı Süleymanı, o xanəvadə məhvulur. O xanəvadə həm əzizlər rəvanı məhvulur, həm əzizlər iqtisadi məhvulur, həm əzizlər ictimai. Yəni, bugün bir xanım ilə söhbət edirdi bu televizyonların biri, onun əri də bu 67-də edam olanlardan deyir ki, xanım deyir, mən qohumlarıma küçədə həmsəyələrdə də demirdim ki, ərim zindandadır. Deyirdim, ərim almana gedir. Yəni, bax ki, o insan artıq o edam olunandan sonra uşağı yanındakı kızı bir yaş yarımın neydi, iki yaşındaymış.
Onlar xəbərini qar soruşursan, babanın yadındadır, deyir, xeyh, mən babanı fəqət bilə meydan olur. Xub, bunlar gerək bir yerdə ədalət yerini tapa. Baxırsan, mən hükmünə bu insanlara edəm desəndir. Onun mücahidlərə qarşı bunların bir hıncı var. Mən təsvib eləmirəm mücahidlərin bütün gördükləri işləri. Mən təsvib eləmirəm, amma mücahidin ayrı yoxdur. Bir de insanca mı baxırıq? Biz ailesiyle işimiz yoxdur. Bir de insanı, bir üçüncü ayet düşdür. İndi camədə, bizim İran caməsində hər kim biri zindana gedir, fəxrlə deyir, məxsusən siyasi zindanlar deyir ki, məsələn, flankəs zindandadır. Fəxrlə deyir. Bir zaman, indi ərzişdir. Amma bir zaman bizim cəmiyyətimizdə, bizim cəmiyyətimizdə, mən 1360-da özüm zindana getmişəm. 1360-da 3 il zindanda qalmışam. Mən atam cil utanırdı deyə ki, məsələn, mənim uşağım zindandadır. Bir iş cənab Süleyman, həm utanmaq var idi, utanmaqdan ziyadə qorxu var idi. Bir vəhşət yaratmışdılar. O dəhi əvvəl inqilab deyilib. İnqilabın ilk 10 ilində bilirsiniz ki, müharibə, savaş. Axı tərəfin zadı budur ki, biz savaşırıq, sən də rejimlə savaşırsan. Biz savaşırıq İraqla. Bax, ona görə Xomeyni deyirdi, bu savaş nemətdir bizim üçün. Niyə nemət? Çünki Ali Süleymanı zindana tıxsın. Ali Süleymanı kimi insanları öldürsün. Ali Xomeyni fırsat əlinə keçdi. Ona görə deyir ki, bizə nemətdir bu cəng. Cəngin nə nemət? Cəng harda dünyada, harda nemət olub? Ki sənə nemət olsun. Sənə fəqət bir imkan verir. Ki müxalifləri yox eləyəsən. Müxalifləri dərbədan eləyəsən. Müxalifləri vurasan, dağdasan, ya edam eləyəsən, ya zindana tıxasan, zindana tıxandan da sonra yine axırda ki zindanlıqları qutırıb getirib öldürəsən. Ona görə sənin nemətidir. Sən yəni ilk 10 ildə vəziyyət belə idi. Ki dedim onun kimi sizin, sənin babun və digərləri hətta millətdən çəkinirdi. İnqilab cəbhə hakim idi. İnqilab cəbhə hakim olduğu üçün zənn olunurdu ki, bir cami dəyişəcək. Cami ədalətə gedəcək. Cami ədalət ictimai olacaq. Cami iqtisad üstündə bir sürü dəyişik şeylər gözlənirdi. Amma indi keçib, indi vəziyyət belə deyil. İndi dediğiniz kimi tərəf qururlanmış. Nə təna zat, yəni mesela müxaliflər. Ağay Tacizadə ki, dünən müavini vəziri keşfər idi, ləxərə, müavini siyasi vəziri keşfər idi. Bax ki, bir insan müavini siyasi vəziri keşfər idi, yəni bilirsiniz ki, yəni sazımanı əmniyyətin başıdır. Yəni, tamamı sərqubhayı ki, məmləkətdə olubdu, onun başındadır. İndi bu insan gəlib müxalifət edir və çox da gəlib daha iyi Süleymanı. Bu gün ona qulaq asırdım, deyir, mən 3 tane şey faciə yarattı İranda. Bunu o vaxt siz deyəndə edam edirdilər. Bir, vilayət-i fəqihin qanun əsasıya girməsi. Qanun əsası o ləhzə ki, vilayət-i fəqih soxuldu, o zaman İran inqilabı nabud oldu. İki, sifarəti Amerikanın 444 gün tutgeruqan tutulması. Nə gərəyi vardı ki, 444 gün sən neçə növ giroqanı tutasan, onlara xurayın verəsən, axırda da onlara qəlamət verəsən. 11 milyard dolar İranın pulu Amerikada yox oldu, cənab Süleyman. Bir sürü o pullardan böyük bir miqdarı o giroqanlara verildi. Qəlamət. Qəlamət verildi. 3000-ci faciə deyil. Cəng, İran-İraq savaşı ki, Ali Xomeyni deyirdi, nemətdir. Bir de onun hiç olmasa bir ile iki sene sonra 800 ile kadar uzatılmıştı. Bu üç tane facia yarattı. Bunu ben demirim. Ağayı Taczade deyir ki, müşaviri siyasi ve zat keşveri. Yani siz onu o zaman bunu dile getiren de. Ağayı Kiyanur'un dadgahında bir mesele oldu. Kiyanur'un dadgahında deyirdi hemen mahkumam. Buna görə məhkumam ki, mən gənglə müxalifət elədim. Ki, Xürrəmşəhrin azad olandan sonra dedim ki, gəng qutara. İmam deyirdi, gəng, gəng, ta piruzi. Mən dedim, gəngin artıq bundan sonra, Xürrəmşəhrdən sonra bir mənası yoxdur.
Yani indi heç biri bunların, indi olan rəhbərlərin mesela heç biri deyir ki, biz heç kəncin okurum şərtdən sonra idaməsini istəmirdik. Bə kim istəyirdi? Ağay Rıza içində oturmuşsan, Mavin İqtisadi və Reis Cumhur olmuşsan. Sən çox fərmandəyə süpahdın. Sən istəmirdin, kim istəyirdi? Ona görə, yəni mənzur istəyirəm deyəm ki, sizin umuqa zindanıza da düşmüş, bu şualların birin belə tekrarlasaydınız ki bu faci. Biz o məcəl ola bilərdi o söz o, deyə. İndi ayrı bir cəviyyara. Ay düşdürür, sizə bir dənə xatirə ərz edeyim. Bayaqlarda xidmət üzə ərz elədim. İstərdim bizim izləyənlər də bunu zad eləsin. Çox bir az vaxtımız qalır, 10 dəqiqə qalır. Elə sürətdən bunu deyəcəm, keçəcəm. Ağay mədəni terror olan gecəsi ki, ağay Məcid Niku onu terror eləmişdi Sazıman-ı Mücahidin xəlqin zatlarından. O gecəsi zadın Dadistaninin pastarları tökülmüşdülər zada. Zindani Təbrizə. Biz bəndi mücərrəd idi. Adım bəndi mücərrəd idi. Bir balaca zad idi. Metr yarım dər. Məsələn bir 80 sant zaddı. 14 nəfər metr yarım dər zad. Bir-birimizin qıçımızı uzadırdıq qucağına. Yəni ayağımızı qoyurduq onun dizinin üstünə. Yəni bu vəziyyətdə, yəni hətta bir-birimizə zat döyüldü. O gecəsi ki, ay mədəni terror oldu, bunlar ki, gəlmişdilər, gəlib hamıya baxırdı. Baxırdılar, deyirdilər, sənin eynəkin var, sən çıxdı burada. Ondan sonra sənin sibilin vardı, buğun vardı. Sən də dubunun yanında. Biz bilmirdik nə olub. Mənim bir qırmızı köynəyim var idi. Çiyini təzə zat çıxmışdı. O zir pirahənlər. Mən ondan köynəyimi çıxartmışdım. Onu elə zat qırmızı idi. Mən de durayağı görüm. Durdum. Buradan mənə bir dənə silli vurdu. Çox şiddətlə gözümdən elə bil ot çıxdı. Mən de bilmirəm nədir cəryon. Bizim bir dənə Hacağa xətibi var idi, rəis komite xətibi idi, Hizbi Xəlqi Müsəlman tərəfindən, ağay şəriət mədarının cadından. Bizim iki dənə ruhani var bizdə, ağay Səfəvi, ağay Cad. Ağay Səfəvi çox Təbrizdə şahıs rəhmətli ki, ikisi də mən eşitmişəm ki, rəhmətə gediblər, Allah onların ruhunu şad eləsin. Çox yaxşı insanlar idilər, xüsusən ağay Səfəvi çox belə, mənlə yaxşı bütün biz mənim ailəmi tanıyırdı. Ruhani vardı bizim ailəmizdə. Onunla tanış idi. Ona görə çox mənə hörmət qoyurdu. Amma ağay xətibi ilə bir həm otaq idik. Bu ağay xətibi durdu ayağa, durdu. Bu mənə pasta vuran pastlara daran burdan bişirlə vurdu. Vurandan sonra bunu çəkdilər çölə. 10-12 dənə pastlar zad elədi. Töküldü bunun üstüne. Bizim otaqdan heç kimi aparmadılar. Yaddan çıxdı. Sonra neçə min nəfər o gecəsi zindandan aparmışlar. Məcid Nikunun dədəsin, anasın, bacısın. Dədəsi sinema fərhəngiyyada çıraq tuturmuş o zat. Bu qoca kişini aparıb edam eləmişdir. Anasını aparıb edam. Mühakiməsiz. Hələ də o adamların qəbri müşəxxəs deyil ki, nə olubdur, necə gedibdilər, hara getdilər, nə cür edam oldular. Ay düşdür, bu faciə ilə adam üzvə-üz idi. Yəni, bunlar heç ərzişayı insaniyə etiqadları yox idi. Ya bizim ən gözəl, bizim zatlarımız, cəmiyyətimizin, cavanları ya zindanlarda edam oldular, ya da nəcür deyim, cibhə-i cəngidə bunlar hamısı aradan getdilər. Yəni sərmayə-i insani cəhətindən ki, o Cümhuri İslami ev elən zərbə vurubdu İrana, mən düşünürəm ki, heç vaxt bu qabili cobran olamayacaq. Səyirəm. Hətta bunun nəticəsi nə olur? Deyək, məsələn, 44 ildən sonra bunun nəticəsi nə olur? Aya iqtisad pişət edir.
teknoloji pişirte değil, camiye cihanda yerimiz bellidir. Subat-ı siyasi gelip memlekete ne olup bunun neticesi nedir? Her gün bütün hıyabanlar dolup koca insanların önce değiller. Biz eğer inkılap ederdik peşman ol. Ama millet hakkın hukukunu aktarır. Hakkı hukuk deyip geçme. Ayı Süleymani. Yani 50, 70 derse teverrüm olan memlekette efsaiş hukuk bazı şesteler için 10 derse. Yani 10 derse bazı şesterlerin hukukunun üstüne gelip 15 derse ya da 20 derse o taraftan 70 derse teverrüm. Yani her şey bombeste yetişir. Her şey bu in bir tane zat veripler ki mesela Arbat'tan Muğiyyeti Camii'de 176 memleketin içerisinde İran olup 173. Peki bunun bu kadar cinayetin neticesi ne olur? Eğer bu cinayetin neticesi bir şey olsaydı hadi diğer komplekere bu insanlar diye şahit oldular, fedi oldular. Ama bunun neticesi de olmuyor ki. Milletle devlet arası günler günü açıklanıp, çoğalıp, millet devlete kulağı asma, hiç devleti devlet kabul edemiyor. Hiç devleti devlet olarak kabul edemiyor. Ve acipti ki mesela bir devlet ki öz gereği onun mücri kanunu olarak, kanun esası milletle devlet arasında bir senettir. Düştüm. Ben bu senet çerçevesinde sana ihtiyar veririm ki beni idare edin. Ne bu kanun esasının 15. maddesi ki bize şamildir. Ne o icra olunur? Ne 19. madde icra olunur? Ne 27. madde icra olunur? 27. maddede dille kardeşim herkesin... Ne aslı 19'ı kanunu esası? Aslı 15, 19... 15, 19 ki hususen bize. Böyle o bize. Hop 27 de bize, 27 bize diyor benim dilimi. Tanımırlar 27. asrı bana bu icazanı verir ki tezahürat edeyim. Hakkımı isteyeyim. Ama bu icra olunmuyor. Hala bu, bunlar hala üçü bir tarafa 59 icra olunmuyor. Dünün Ağa'yı Şeriat Medarı'nın Hüseyin'i Şeriat Medarı çok cahil bir şey yazıp elbette bilmem ihtimalen elinden redd olup yani düşünmeyip veya bazı zatların tesiri altındaymış yazanda yazıp ki bence çok seçmişmiş ağay mühendis. Valla. 1358'de onlar ki kanun esasıya rey verdiler. 70 dersedin diye hayatta değiller. Ölüpler. Yani emelen bu kanun esasının bir manası yoktu artık. Hüseyin Şerif'in derdi bunların 70 dersede ölüp gidip. Yani 1358'de rey verenler kanun esası yoktular. Fes ben haberim bu da dile getirilirse görürük ki bu 42 yılda bu ölümler, bu idamlar, bu vurmalar, bu vuruşmalar bu kadar cinayetlerin tesiri ne olur camiada? Bir cami, fakir cami, yoksul cami, Cenab-ı Süleymani, yine ben özlerinden deyirəm bunu. Geçen de bir anlamayındı, meclis deyir. Bir 80 dersede merdum, millet, devletin kömeğine ihtiyacı var. Ki eleyebilsinler, çörek yesinler, erzak alsınlar. Yani eleyebilsinler, irtizak eylesinler. 80 dersede ihtiyacı var. Yani o 10 dersede için bir tane behiş yaradıklar. 90 derse, 10 dersede bile ortada 80 dersede yoksul tarakiyat içerisinde yaşayan 30 milyon insan şehirlerin haşiyesinde yaşayır. Ne şehirlidirler ne çetlidirler. Fes bu devlet bu kadar cinayet yaradı, bu kadar cinayet töredi, bu kadar felaket yaradı. Hiçbir pişref de camide edemiyor. Çünkü birinci il, 10 ilde yadırdan çıkmasın ki Cenab-ı Süleymani. En az 200 bin nefer modir təhsilkarda memleketi tərk edeyim. Hala özlerinden xaric. Düz. Tam doğrudur ayı düşdür. Çok sağ olun. Gözel izahat verdiniz. Biz bir cinayetkar hakimiyyətdən üzbəüzük. Bu cinayetkar hakimiyyət bizim memleketimizin, bizim ölkəmizin
ekosistemini behem vurdu, aradan apardı, ekolojimizi aradan apardı, servetimizi aradan apardı, cavanlarımızı, gənclərimizi zindanlarda edam elədi, ya cibayı cəngdə, yəni bütün bizim məmləkətimizi bərbad vəziyyətdə qoydu. Belə bir dənə müstəbit hakimiyyəti, belə bir biz onunla gərək mübarizə aparaq. Gərək bir dənə xəlqi və insani bir dənə hakimiyyət yaratmaq üçün ay millət çalışayın. Və sonda mən istərdim bunu deyəm ki, şənbə günü ayın 25-də Urmu dəryaçəsinin qurmağı üçün hamılığa xiyabanlarda olaq. Ay millətimiz, ay millətimiz. Gəlin, qoşulun millətə, xüsusilə Urmuda, xüsusilə Dəryaçı Urmiyənin aradan getməyi üçün, qurmağı üçün 10 milyon, 15 milyon bizim millətimiz orada yaşaya bilməyəcək. Məcburdur oranı tərk eləyə. Sağ olun, şad yaşayın, bizi izlədiyiniz üçün təşəkkür edirəm. Yenə bizi izləyin. Allaha tapşırdım sizi. Gələn görüşlərə qədər. Allah'a emanet.